Əziz ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısız. Bu günlərimizə 4-cü sinif riyaziyyatdan yarım illik qiymətləndirmənin testlərin izahını verəcəm. Elə isə gəlin, vaxt itirmədən keçək testlərimizdə. 470 min 5 ədədini rəqəmlə yaz. Baxın, siz 470 min deyirsə, mindən sonra neçə rəqəm olmalıdır? 3 rəqəm olmalıdır, düzdürmü? Mindən sonra 5 sadəcə deyibdir, təşliyi deyibdir, amma onluğa, yüzlüyünə heç bir rəqəm demədiyi üçün 0 qoyulur. Onda doğru cavabımız hansı olur? Elə A variantı olur. Keçək ikinci suallara. Rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli cüt ədədi 5 vahid artırdıqda neçə alınır? Siz ən kiçik 3 rəqəmli ədəd deyəndə 100 düşünürsünüz. Düşünürsünüz ki, sonda 0-dır cüt ədəd. Amma söz deyir, rəqəmləri müxtəlif olan. Baxın, 2 dənə 0-dır. Müxtəlifdir mi? Xeyr. Ondan sonra 101 gələr. 101 də görsünüz təkdir və rəqəmlərdə bir-bir təkrar olunur. Bu da olmaz. Ümumiyyətlə olmaz. 102-yə baxaq. Baxıram, rəqəmlər müxtəlifdir. 1, 0, 2. 3 rəqəmlidir və cüt ədəddir. Doğrudur. Üzərinə 5 gəlirəm. El yerinə 107. O da hansı variantdır? 3-cü variant. Keçək digərinə. Məhcul ədədə 807 əlavə etsək, bir məhcul ədədi bilmirəm nədir, həmin ədəd. 807 əlavə olunur və ən böyük 4 rəqəmli cüt ədəd alınmışdır. Ən böyük 4 rəqəmli cüt ədəd. Gəlin, baxaq. Ən böyük 4 rəqəmli ədədim hansıdır? 9999. Dedik mi? Amma diqqət edin burada. 4 rəqəmi yazmışam, düzdürmü? Ən böyüyünü yazmışam, amma cüt sözü var. Deməli, burada biz 9 yox. Nə qoymalıyıq? 8. Çünki 9 tək ədəddir. Biz bilirik ki, təkrar xatırladıq tək və cüt ədədləri. Sonu 1, 2, 3, 4, 5, 1, 3, 5, 7, 9 ilə bitən ədədlər tək. Sonu 0, 2, 4, 6, 8 ilə bitən ədədlər isə cüt ədədlərdir. Və bizə cüt ədəd istəyir. Biz burada nə edəcəyik? Təbii ki, 9998-dən çıxaraq 807-ni. 8-dən 7 çıxanda 1, 9-dan 0, 9, 98 çıxanda 1, 9191 ikinci variant. Keçək bir digər suala. Digər sualımız deməli. 9 eyni çantaya 90 manat pul veriblər. 9 eyni çantaya 90 manat veriblər. Deyir, 25 belə çantaya nə qədər olar? Sualımız belədir. Bunu tapmaqdan ötürü nə edirəm? İlk əvvəl gəlin, bir çantamı tapım, görüm. Mənim bir çantam nə qədərdir? Bax, 9 çantaya 90 manat veriblərsə, bir çantaya nə qədər verərlər? O zaman 90-ı bölərəm 9-a. Taparam ki, bir çantaya 10 manat pul veriblər. Söhbət 25 çantadan bizdən soruşursa, 25 çantanı vuraram 10 manata, eləyər 250. O da 3-cü variantdadır. Keçək digər suala. 3 arzıl cüt ədədin cəmi 906-dır. 2-ci və 3-cü ədədlərin cəmini tapın. 3 dənə arzıl cüt ədəddir. Görürsünüz burada, deməli, 3-ün cəmi 906-dır. Birinci ədəd sizə məlumdur mu? Xeyr. İkinci ədəd xeyr, amma bilirəm ki, ardıcıl cüt ədəddən söhbət gedirsə, 2-2 artır. İstər cüt, istər tərk fərq eləmir, 2-2 artır. Aha, biz əvvəl burada rəqəmləri gəlin toplayaq. 2 ilə 4-ü toplayaq. Mən bunu tam isə modelinə eləyirəm, 6. 900-dən çıxıram. 906-dan çıxıram 6-nı, həmin rəqəmi, eləyir 900. Sonra bu 900-ü 3-ə bölürəm, səbəb, çünki 3 ədəddən söhbət gelir, 3-ə bölürəm, eləyir 300. Aha, hələ tapdığımız bu demək deyil, cavab tapmışıq, 300 birincidir. Digərləri necə artırdı? 2-2 artırdı. 300-ün üstünə 2 gələndə 302.
Bu ikinci ədədim idi. Tam isə modelində çətinlik çəkənlər diqqət eləsinlər. Digər də yenə 2 vahid artırdı. Üstünə 2 gəldiyim zaman el yerinə 304. Bu da üçüncü ədədim. Qayıdaq indi sualımıza. İkinci və üçüncü ədədin cəmini tapın. Yəni, ikinci ədədim 302 idi. Üçüncü ədədim 304 idi. Eliyar cavabım nə? 606. Bu üçüncü variantda da. Bu şəkildə həll edirdiniz. 10 ilə 46 arasında 9-a bölünən ədədlərin cəmini tapın. 10 ilə 46 arasında ədədlər hansılardır? 9-a bölünənlər 18. Daha sonra 27. Sonra 27, 36, 45. 18'e 27'nin toplamı 45. 2, 45 toplasam 90. 90, 36 gelsem 126. 126. Bunun bir başka üsulu da var. İnşallah onu gelecekte siz geçeceksiniz. İndi izah eləsəm de size o çəkin görünebilir. Yuxarı siniflerde inşallah 7-8 siniflerde öğreneceksiniz o üsulları. Bu indi rəqəmlər azdır deyə hesablamaq üstə gəlmək asandır. Lakin rəqəm böyük olduğu zaman, məsələsi üçün sizə desələr ki, 10 ilə 200-300 arasında olan rəqəmlər topu, təbii ki, sizə çox çətin ola biləcək. Onun asan üsulları da var. Gecə indi digərinə. Digəri nədir? Deməli, 4 milyon 70.757 deyir ki, ədədində 7 rəqəminin mərtəbə qiymətləri neçədir? 7-nin dayandığı hissələrə fikir verin. 70.707. 70.000-i deməli, durduğu yerə təklik, onluq, yüzlük, minlik, 10 minlik. 10 minliyin yerində 7 durubdur. 7-ni 10 minə vuranda 70 min. Digər 7 yüzlüyün yerində durub. 7-ni 100-ə vuranda 700. Təklik deyə 7-di. Cavab nə edəcək? 70 min, 707. Bu da C variantı. Keçək digər suala. Təkdirin sualı verilən ədədlərdən hansı minliklərə qədər yuvarlaqlaşdırdıqda deməli 7000 alınar. Gəlin baxaq. Unutsuz da bunun minliyi 8000-də olmaz. Minliyi 6-dır. Özündən sonraki rəqəmə baxıram 2-dir. Əgər biz demişdik ki 0, 1, 2, 3, 4 olarsa heç bir onluq vermir. Olmur bu da. Bunun minliyi 7-dir. Özündən sonra da 1 gəlib onsa verməyəcək 7000 olacaq. Bu olar. Minliyi 6-dır. Özündən sonra 4 gəlib heç bir şey verməyəcək. 7-dir. Özündən sonra 2 gəlibdir. Heç bir şey verməyəcək. Yəni 7000 olaraq qalacaq bu olar. 6-dir. Özündən sonra 4 gəlibdir. Heç bir şey verməyəcək. 6000 olaraq qalacaq. 6000-dən sonra 5 gəlibdir. 5 ona verər və 7000-ə çevirlər olar. 6000-dir. Özündən sonra 6 gəlibdir. Olar bu da. Deməli, 4 dənəsi oldu. O da hansı variantda olacaq? Baxaq. C variantı. Keçək növbət suala. Ata qızından 24 yaş böyükdür. İndi onların yaşları cəmi 54-dür. Atanın neçə yaşı var? Gəlin baxaq. Ata var və qız var. Ata. Qız. Ata qızından, qızı bilinmir nədir? Ata qızından neçə yaş böyükdür? 24 yaş böyükdür. Və bunların yaşları cəmi 54-dür. Gəlin baxaq. İndi mən bunu tam isə modelinə həll etdiyim zaman 54-dən çıxaram 24-ü, qalar 30. 30-u isə bölərəm 2. Daha sonra, indi biz bunu tapdıq, 30-u 2 yerə böləcək. Səbəb də 2 nəfərdə ata ilə qız eləyər 15. Tapdığım hələ ki bu qızdır. Ata da ondan 24 yaş böyüydü. 15-ci 24 gələndə 39. Baxırıq variantlarda. Bizdən sualı ümumiyyətlə soruşurdu. Atanın neçə yaşı var? 39 variantını tapırıq. Qeyd edirik. Keçək digər suala.
Aralarında 3 yaş fərqi olan 4 qardaş yaşlarını topladıqda cəm 98 alınır. Böyük qardaşın neçə yaşı var? Gəl yenə tam istə modeli ilə 4 qardaşdan söhbət gedirsə, mən bunu elə 4 dənə yazaq. Rum rəqəmləri ilə 4 yazaq. Və bunların yaşları cəmi 98-dir. Aralarında 3 yaş fərq olur. 3 yaş artır yaşları. Artır və bizdən nə istəyir? Böyük qardaşın yaşını istəyir. Gəlin baxaq. Deməli, birinci rəqəmlərimi toplayıram. 3, 6, 9. Eləyər 18. Sonra ümumi cəmlə, yəni 98-dən çıxaram, 18-i taparam. 80. 80-i neçə yerə böləcəm? 4 yerə böləcəm, çünki 4 nəfərdilər. Düşər 20. Hələ ki, bu kiçik qardaşdır, ən kiçiyidir. 2 artır da 20-nin üstünə 2 deyirəm. 3 3 artır da 23. 23-ün üstünə 3. 26, 26-nın üstünə 3, 29. Bizdən də kim soruşurdu? Böyük qardaş soruşurdu. Ən sonuncu qardaşı və yaxud da siz bura 20-nin üstə birbaşa 29 20-nin üstə 9 gəlsəydi 29-u tapmış olardınız. Davam edək. Biri o birindən 4 dəfə böyük olan 2 ədədin cəmi 130-dur. Bu ədədlərdən kiçiyi hansıdır? Bir ədədimi bilmirəm. Boş bir kubik qoyuram. Digər ədədim bundan 4 dəfə böyükdür. Və bunların cəmi neçədir? 130. Bir kubiklə 4 kubikə toplasam 5 ədəd. Və bölürəm bunu 130-u 5-ə. 13-ün içində 5. 2 dəfə 30-un içində 5, 6 dəfə. Deməli, bu kiçikdir. Kiçik ədədində 26. Böyük ədədimi 26-nı 4-ə vursam. 104 edər. 104. Həqiqətən 26 ilə 104-ü toplasaq, görərsiniz ki, 136, 130 edir. Və bizdən bu ədədlərdən kiçiyini istəyirdi, yəni 26-nı istəyirdi. Qeyd etdik. Keçə növbəti suala. 80-in 3-də 4 hissəsi ilə 8-də 2 hissəsinin fərqini tapın. Əvvəl 80-i böləcəm 4-ə, vuracam 3-ə. 80-i 4-ə bölsəm 20, 20-ni 3-ə vursam 60. 80-i 8-də 2, yəni 8-ə böləcəm, vuracam 2-yə, eləyər 20. Alınan ədədlərin də fərqini istəyir. 60-dan 20-nin fərqi edər 40. O da hansı variantdadır? Sonuncu variantdadır. Keçək növbəti tapşırığa. Avtomobil 360 km yolun 9-da 4 hissəsini getdi. Avtomobil daha neçə kilometr yol getməlidir? 360-ın 9-da 4-ünü gedibdi. 9-da məxrəcə böləcəm, sürətə vuracam. 360-ı 9-da böldüyüm zaman 40, 4-ə vuranda 160. 160-ını gedib, 360-dan geriyə qalan yolu soruşurdu. 360-dan da 160-ı çıxaram, getdiyi yolu qalar 200. O da hansı variantdır? Bu variantdır. Bəzən uşaqlar ədədin hissəsinin tapılması ilə hissəsinə görə ədədin tapılmasını çaşır. Düşünün ki, yol 9 hissəyə bölünübdür. Və onun siz 4 hissəsini getirirsiniz. 1, 2, 3, 4. Bax, 4 hissəsi gedilibdir. 9-da 4-ünü getirirsiniz. Yəni, yolun ümumi uzunluğu 360-dır. Yəni, sizə ümumi yolun uzunluğunu veribdir. Yəni, tam hissə verilibdir. Tam nə qədərdir? Ümumi yolunuz nə qədərdir? Ədədin tamı verilibdir. Yəni, ona görə siz məxrəci bölüb surətə vurmalısınız bu tipildə. Keçək bir digərinə. Qızım 12 yaşı var. Bu ananın yaşı 9-da 3 hissəsini təşkil edir. Yenə bu tiplərdə çaşırsınızsa, baxın, düşünün ki, siz ananın yaşını tapmalısınız. Ana tam bir hissədir. Amma sizə verib ki,
Ananın deməli, ananın 9'u 3, ana bilinmir nədir? Bax, ana yaşı bilinmir. Onun 9'u 3 hissəsi eləyib 12. Bu şəkildə düşünün. Deməli, hissəsinə görə ədədi tapmalıyıq. Biz əksinə surətə bölüb məxrəcə vurmalıyıq. 12-ni 3-ə böləndə 4, 4, 9-a vuranda 36. Bax, bu şəkildə tipdə tapsanız rahat olacaq sizin üçün. Hissəsinə görə ədədin tapılmasında əgər çətinlik çəkirsinizsə, düşünün, siz burada nəyi axtarırsınız? Bax, biz burada tam axtarırıq. 2 ardıcıl ədədin cəminin 7-də 3 hissəsi 39-a bərabərdir. Gəlin, baxaq. Birinci ədəd, ikinci ədəd. Ardıcıl deyir, tək və cüddən söhbət getmir. Ardıcıl deyirsə, ədədlər bir-bir artır. Bu ədədlərin cəminin 7-də 3 hissəsi 39-a bərabərdir. Mən nə edəcəm? 39-u böləcəm 1-ci 3-ə vuracam 7-yə. 13, 13-ü 7-yə vursam nə edər? 91. Deməli, bu ədədlərin cəmi 91-dir. 91-dən 1-ci o 1-i çıxaram, eləyər 90. 90-ı da 2 yerə bölsəm, 45. Digər ədədim ondan 1 vahid böyüyüdü. 1-də gəlsəm, 46. Demək, həmin ədədlərim 45, 46. Bu da D variantındadır, 4-cü də. Bu şəkildə tapırsınız. Keçək digərinə. Bir ədəd 3 dəfə azalıb qismətdən 27 çıxsa, 3-də 4, 4-də 3 hissəsi 96 ədəd alarıq. Siz bu cümlələri, baxın, burada virgülə qədər bir başa düşün. Bir ədəddir, deməli, 3 dəfə azaldıb, 27 çıxsaq, 4-də 3 hissəsi 96 ədəd alarıq. Bax, bunu bu cür şəkildə də edə bilərik. Hər hansı bir ədəddir, bölüb 3-ə, 27 çıxıbdı. Aldığı cavabın 4-də 3 hissəsi 96 edibdir. Bu bir qayda. Yenə sonuncu məlumatdan, bu mürəkkəb tənlik şəklindədir. Siz bunu bu cür şəkildə də edə bilərsiniz. Və yaxud da sonuncu məlumatdan başlayaraq biz belə bir kubiklərlə keçmişik. Bir ədəddir, bilmirəm nədir o. 3 dəfə azaldıb, sonra aldığı cavabdan 27 çıxıbdı. Sonra aldığı cavabdan 4-də 3 hissəsini tapıbdı və sonda cavabını alıb 96 alıbdı. Deməli, hansısa bir ədəd imiş. Bax, mən sonuncu məlumatdan hələ ki, bura qədər olana hissəyə baxacağım. Nə edəcəm? Hər hansı bir ədəddə 14-də 3 hissəsi 96 edibsə, 96-nı baxın, hissəsinə görə ədədin tapılması. Yəni, tam hissə bilinmir, naməlumdur. O zaman surətə böləcəm, vuracam 4-də. 96-ın 3-ə böləndə nə edər? 32, 32-ni də 4-ə vursam nə edər? Eləyər 128. Və bura yazıram 128. Sonra hansısa bir ədəd imiş, bu ədəddən 27-sini çıxıblar, eləyib 128. Əgər çıxmadısa, biz onu əksinə nə edərik? Toplayaq. Biz demişdik, sonuncu məlumatdan olaraq əməllər əksinə olaraq dəyişilir. Deməli, bu da eləyər 155. Gətirək yazaq yerinə 155. 155. Sonra hansı bir ədəd imiş onu bölüblər. 3-ə eləyib 155. Biz də dedik ki, əməllər əksinə olaraq həll olunur. Yəni, bölübsə 3-ü biz əksinə vurarıq 3-ə. 155-i vurarıq 3-ə. 5 dəfə 3-üm 15, 1 yadda. 3 dəfə 5-im 15, 1 yadda 16. 1 yadda, 1 dəfə 3-üm 3, 1 yadda vardı 4. 465. Və mən sonda cavabı tapdım ki, bu ədədim neymiş? 465 imiş. O da hansı variantdadır? Sonuncu variantdadır. Keçək bir digər sualımıza. Digər sualımızda deyir, turistlər 240 km yolun 4-də 1 hissəsini birinci gün, 10-dakı hissəsini ikinci gün, qalan yolu 3-cü gün getdilər. Burada biraz səhv tərcümə olunub da, tərcümə olunub deyəndə ki, burada Google tərcümə olanda ingilisini Azərbaycan dilinə çevriləndir. Mən yazdığım sözlər biraz deformasiyaya uğruyur, üzrlü sayılığına görə. Yəni, bu, məndən asılı olan bir şey deyil. Turistlər 3-cü neçə kilometr yol getdilər.
Deməli burada turistler 340 kilometr yolun dörtte bir hissəsini birinci gün. Gəlin baxaq. Turistler 3 gün yolda olublar. Birinci gün, ikinci gün, üçüncü gün. 240'ın dörtte biri, yəni dörde bölüb birə vurubdu, eləyib 60. İkinci gün onda iki hissəsini 240'ın ona bölüb 2'ye vururuq. 24, 24 2'ye vursaq 48. İki gün gelibdir, amma üçüncü gün məlum deyil. Və üç günün cəmi 240 edir. Mən onda iki günü toplayarım, 240'dan çıxaram. İki gün getdiyini toplayaram. 240'dan birbaşa bunların cəmini çıxdım, 108. O da eləyir 132 B variantı. Üçüncü günü məndən soruşurdu. Keçelim növbəti suala. Azər 1 metr 86 santimetr. Nihat Azərdən 16 santimetr çox uzağa tullandı. Azər Nihat cəmi nə qədər uzağa tullandı? Bizdə iki oğlan var. Azər var. Bir də Nihat var. Deməli, Azər 1 metr 86 santimetr tullanır. Nihat isə bundan 16 santimetr çox. Yəni, bunu birbaşa santimetre çevirsək, 186 santimetr edər. 186 santimetr, üstə gəl 16. Eğer bu dərsdə də çətinlik çəkirsinizsə, bu dərslərin izahını vermişəm, çevirmələri. Eliyər 202 santimetr, o da edər 2 metr, 2 santimetr. Hələ ki biz tapmışıq mı? Xeyir, çünki bizdən birlikdə cəmini istəyir. Yəni 186 ilə 202-ni birbaşa toplaya bilərsiniz. İkisi santimetr şəklində. 388 santimetr. Yəni 3 metr 88 santimetr. O da hansıdır? C variantındadır. Keçək digər suala. Deməli, üçbucağın bir tərəfi 18 santimetr, ikinci tərəfi birinci tərəfin 6'da 5 hissəsini, üçüncü tərəfi ise ikinci tərəfin 3'de 2 hissəsini qədərdir. Üçbucağın 3 tərəfi var. Birinci tərəf, ikinci tərəf, üçüncü tərəf. Birinci tərəf məlumdur 18 santimetr. İkinci tərəf bunun 6'da 5'i qədərdir. Yəni 18'i bölürük 6'ya vururuq 5'e 3, 15. Tapdım, ikinci tərəfdə 15'dir. Üçüncü tərəfi isə ikinci tərəfin 3'də 2 hissəsi qədərdir. Yəni 15'in 3'ə bölüb 2'ye vuran 5, 5 dəfə 2, 10. Bizdən perimetrini istəyir. Perimetr nə idi? Bütün tərəflərin cəmi. Yəni 18, üstə gəl 15, üstə gəl 10. 15 ilə 10'un 25, 25 ilə 18'i topladığım zaman edər 43 C variantı. Keçək bir digər suala. Bir köynəyə 4 metr 50 santimetr bir kostyuma 6 metr parça işlənir. 3 kostyuma işlənən parça 6 köynəyə işlənən parçadan deməli nə qədər azdır? Gəlin baxaq. Deməli əvvəl mən bilirəm ki, köynəyimə bir köynəyə 4 metr 50 santimetr bu köynək. Kostyum 3 nə qədər işlənir kostyuma? 6 metr işlənir. Deyir 3 kostyuma işlənən. 3 kostyuma deyəndə, yəni 6-nı vururuq 3-ə, eləyir 18 metr bu kostyuma işlənəndir. 6 köynəyə, yəni 4 metr 50-ni birbaşa çevirsəm 450 santimetri vuraram 6-ya. Vursam 6'ya 0, 6'ya vuranda 0, 5 defa 6'ım 0, 3 yatta 4 defa 6'ım 24, 3 yatta vardı 27 santimetre. Yani bu 27 metre edir.
Ne kadar azdır soruşur? Yani 27 metreden çıxarım 18 metreni. İlyar cevabım 9 metre. Bu da hansı variantıdır? D variantıdır. Bu şekilde halletmiş oluruq əziz ballar. Bugünlük dersimiz bu kadar. Hələlik əziz ballar. Özünüzə yaxşı baxmağı unutmayın.